Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Lənkəran şəhəri Balıqçılar qəsəbəsi Qızılağac Dövlət Təbiət Qoruğu ərazisində yanğın hadisəsi barədə məlumat daxil olub. Yeni Yalaz.com xəbər verir ki, məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Yanğından Mühafizə Bölmələri, Xüsusi Riskli Xilasetmə Xidmətinin və Cənub Regional Mərkəzinin Müvafiq Xilasetmə Qüvvələri yanğın söndürmə işlərinə cəlb olunub. Hazırda yanğının söndürülməsi istiqamətində operativ və təxirəsalınmaz tədbirlər həyata keçirilir. İlkin məlumata əsasən təxminən 10 ha sahədə kolkos yanır. Əlavə